Dünyanın ən ölümcül hörümçəklərindən birinin zəhrindən infarkt və insult müalicəsində istifadə olunacaq. Dosent Nathan Palpont və Queenston Universitetinin Molekulyar Bioloji İnstitutunun professoru Glenn King, uni hörümçəyənin zəhrində tapılan HI1A adlı molekuldan istifadə edərək dərman hazırlayıb. Belə ki, hörümçək zəhrində tapılan molekuldan istehsal edilən dərman infarkt və insult zamanı beyin və ürəyin zədələnməsinin qarşısını almaq üçün istifadə olunacaq. The European Heart jurnalında dərc olunan araşdırmaya görə, hazırda infarktdan sonra hüceyrə ölümünün qarşısını alan klinik cəhdilənmiş heç bir dərman yoxdur. Qeyd edək ki, real həyatda müalicə ssenarilərini təqlid etmək üçün hazırlanmış bir sıra klinik testlərdən sonra onlar müəyyən edib ki, bu xüsusi molekul hüceyrələri infarkt və ya insult nəticəsində yaranan zədələrdən qoruya bilər.